Romada ikinci Azərbaycan Film Festivalı başlayıb. Heydər Əliyev Fondunun dəstəyi, İtaliyadakı Azərbaycan səfirliyinin təşkilatçılığı ilə keçirilən festivalda 5 Azərbaycan filminin nümayişi nəzərdə tutulur. Daha ətraflı Azərbaycan televiziyasının Qərbi Avropa üzrə təmsilçisi Ezzar Ağayev reportajında. Dayanıqlı iqtisadi, siyasi münasibətlərin qurulması ilə yanaşı Azərbaycan mədəni irsinin, incəsənət nümunələrinin Avropada tanıdılması da dövlətimizin əsas prioritet sahələrindən biridir. Romada Azərbaycan filmləri festivalının keçirilməsində də əsas məqsəd ölkəmizin kino industriyasının kino irsinin nümunələrini İtaliyalılara təqdim etməkdən ibarətdir. Azərbaycan televiziyasının da informasiya tərəfdaşı olduğu festivalda Azərbaycan kinosunun müxtəlif dövrlərində istehsal olunmuş filmlər təqdim edilir. İtaliya kimi zəngin kino tarixinə malik ölkədə tamaşaçıların diqqətini cəlb etmək asan məsələ deyil. Amma 2 il öncə keçirilən birinci festivalda Azərbaycan filmləri buna nail olduğundan ikinci Azərbaycan Film Festivalının da uğurlu keçəcəyini söyləmək olardı. Proqnozlar özünü doğrultdu. İkinci festival da yerli auditoriyanın böyük marağına səbəb oldu. Romanın məşhur Casa del Cinema kino evində keçirilən açılış mərasimində rəsmi şəxslər diplomatik korpus nümayəndələri iştirak etdi. E conosco, devo dire la verità, più Romada bir neçə dəfə Azərbaycan yazıcı və şairlərinin kitablarının italyanca təqdimatı olub. O əsərlərdən sizin necə zəngin mədəniyyətə və incəsənətə malik olduğunuzu bilirdim. Birinci film festivalı da İtaliyada böyük əks-səda doğurmuşdu. Ona görə də bugün məmnuniyyətlə buradayam. Mənə maraqlıdır, Azərbaycan rejissorları zəngin tarixi mədəni dəyərləri necə lentə köçürüblər? Portare alla realtà odierna. Azərbaycan xalqı, onun mədəniyyəti məni həmişə cəlb edib. Bu səbəbdən də bugünkü film festivalını böyük maraqla gözləyirdim. Bilirsiniz ki, İtaliya kino sənəti bütün dünyada məşhurdur. Amma Azərbaycanda da özünə məxsus təkrar olunmaz film yaradıcılığı var. Bu filmləri təkcə Romada yox, İtaliyanın digər regionlarında da nümayiş etdirmək yaxşı olardı. Azərbaycanda hələ olmamışam, amma biz deputatlarla birlikdə belə bir səfər planlaşdırırıq. La cultura dell'Azerbaijan è una cultura Azərbaycanın mədəniyyəti minillik bir tarixə dayanır. Mən bu inanılmaz ölkəni son 10 ildə kəşf etmişəm. Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun mədəniyyət sahəsində bütün dünyada irəli sürdüyü təşəbbüslər bu göstəri ilə film festivalı təşkil edilir. İnanıram ki, bu ilki festival daha böyük marağa səbəb olacaq. Bunun üçün Azərbaycanın kifayət qədər zəngin kino irsi var. Festivalın açılışında ölkəmizin İtaliyadakı səfiri Məmməd Əhmədzadə Azərbaycan kino tarixi haqqında ətraflı məlumat verdi. İtaliya-Azərbaycan münasibətlərinin möhkəmlənməsində mədəni aksiyaların, o cümlədən film festivalının xüsusi rola malik olduğu vurğulandı. Azərbaycanda bir çox mədəni sahənin, həmçinin kino sənətinin inkişafında Heydər Əliyev Fondunun dəstəyinin böyük əhəmiyyət daşıdığı diqqətə çatdırıldı. İkinci Azərbaycan Film Festivalı Arşın Malalan filminin nümayişi ilə başladı. İyunun 22-sinə qədər davam edəcək festivalda daha 4 Azərbaycan filminin, son iclas sənədli filminin, Narbağı, Üçüncü günün adamı və təhminə bədii filmlərinin nümayişi nəzərdə tutulub. Azərbaycan Film Festivalı İtaliyanın Il Messaggero, Asca News, Roma Today, Agencia Nova, Agencia Stampa Italia kimi məşhur kütləvi informasiya vasitələrində işıqlandırılır. Elzar Ağayev, Ceyhun Vaqifoğlu, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Roma, İtaliya.